Azərbaycan ordusunda hərbi hava qüvvələrinin aviasiya vasitələri ilə yeni tədris dövrünün məşğələləri keçirilir. Döyüş təyyarələri və helikopterləri ilə təlim məşq uçuşları yerinə yetirilir. Hərbi pilotların döyüş vərdişlərinin təkmilləşdirilməsi məqsədi ilə keçirilən məşqlərdə aviasiya vasitələrinin uçuşları müəyyən edilən marşrutlar üzrə baş tutur. Təlimdə havaya qalxma və yerə inmə, kiçik və orta hündürlüklərdə çətin pilotaj manevrləri, şərti düşməni məxsus yerüstü hədəflərin koordinatlarının təyin edilməsi, eləcə də hava kəşfiyyatının aparılması üzrə tapşırıqlar pilotlar tərəfindən müvəffəqiyyətlə icra olunur.